Bu məmarlıq şahni bir şeydir. Özgəlinin əlaməli biqanəymişlər. Bu adamların baxçına, yəni onlar ki, günbəşizi istibdadı 8 il tarixini keçib dey, onlara bunu dey. Yəni ki, ondan sonrakı bizim mübarizəmiz və ya cisimlərə də mən xatırlatdım. Dalxıstanda, Türkmənistanda, Əhfaz Ərəblərində, Kürdistanda, Azərbaycan da olan direnişdir, çəlişlərin, silahlı savaşların, soyuq savaşların gündə naməhdər niqlar çəkiləndən bunlar əvəmli biqanə ərazilə uğ baş vermişdər. Bu yazı sahiblərinin tərəfindən. Çünki JİT istibdadı müqavizə səçilə başladı. Eyni həməncə Hizb-i Demokratik Kürdistan irticanın əleyhinə müqavizə edir və hər inqilabiyədə vacib bir kön yanında dursun. Şuar ilə Azərbaycan sözdə aydınları getdilər Kürdistan Demokrat Partiyasından silah alıb ve bizim sulumuzumuza, uyumumuza, şehirlerimize ateş etmişler. Cumhur İslamının me megerli, me geldi, da siz orada saldırdınız. Me Hümeyni sulumuzda oturmuş, siz siz sulumuzu katlamalıydınız. Meğer payitaht, Cumhur İslam'ın payitahtı meyce sulduzuydu, sulduzda dört tane e, komiteyi okudu, şu sulduzdan Dört tane silah yokudu, Krasnikov yokudu. Siz topunla Tancı'nın uzun elidiniz şehre ve adını da koydu. Siz Cumhur İslam'ın aleyhine mübariz, irticanın aleyhine mübariz. Hemen tefekkürdü. O kadar bir bilene benzeyirler. O kadar bir bilene yakındırlar. O kadar eyni kaynaktan tercih olurlar. Eyni aşamalarda, eyni adımları girdi. Benim yapıları eynidir. Bəli, o sözde ardında kütlərin yanında durup ve 31 fərvərdindən itibaren Sulduzda Sulduz'a saldırını başladılar nə ki? Nə qədə ki? Abdurrahman Qasımlının bu cinayetkar onu bəziləri də hələ də şəhid adlandırırlar. Utanmadan özlərini də Azərbaycan adlandırırlar. Azərbaycan milli pahalı adlandırırlar. Bu cinayət çar Artur Rəhman Qasımovun əmri ilə bizim fərdaşlarımız sulduzda başları kəsilindi. Həmin ayırdan da İrticanın əleyhinə mübarizədir deyə qurguşum sıxıldı. Quyruğa çıxdı şo, sütəmə uşaq, yox qoca kişi, yox genç fəhlə istiqdad. İrtican qurguşum onu Yüzler ordaşımız şehit ama milletimizin iradesi sınmadı. Türk esir olmaz, Türk ölür, esir olmaz, ölmeyi seçti milletimiz. Bu kavimiyeti ölmeyi seçti, eserati kabul edemedi. Onların topunun, tancının, klasinkofunun, terbarlarının, kladerlerinin, arpi cihetlerinin karşısında ok tüfenciyle, oynan. Səlahət qurtopanca ilə millətimiz müqavimətindədir. Tezənən heç bir hərəkət yoxdur. Necə ki Simitkonun zamanında Ulm-də işlənilən bizim sülhdaşlarımızın əleyhinə cinayətdə, qətlandaq baş verdik, Ulm-da, Şalmasta, Machda kəhrəm susmuşdu. Cənuda da burada da tezən susmuşdu. Bu dəfə Mannessyanin bir çox siyasəti ilə bizim muqahalif Ama Malla Hesani o gün milletimizi kurtardı, Azerbaycan suluzu kurtardı. O gün için Malla Hesani Sulduzun, Azerbaycan'ın elazığını kurtardığı için çok önemli bir adım götürdü. Ve çıktı membere, millete danıştı. Bulaşı değiller, Tehrandan qüvvə gəlmişdir, Amrikadan, İsraildən qüvvə gəlmişdir. Bu yalan xəyəllərdir. Vallahi sənin mənbədə danışın. Hər kəsinə gedir. Çulsuz dəqətləmə edirlər sәүdacılarımızı, çür terrorçuları. Hər kəs gəlir. Hər kəs savaşı istəyir, kömək istiyi gəlsin. Yığır dəstanı dövləsinə gəlir. Məhəmməd yerdə pardanı alır, minə tangün üstünə yürüyür şəhər. Və çürdəli çıxarır. Oluşulduzun qəhrəmanı. Qərb Azərbaycanın qəhrəmanı. O şəhid da aydınlarımız da. Onlar çüt terror təşkilatının maşası. Bizim adlarımız maalesef özcə maş olduq. Hər fəildə mahir çüt terror təşkilatının maşası. Maşaları necə? qarşımızdakı həftə milli faalların tərəfindən qüllü səfər təsisi elan olunubdu. Qulduzda təntənəli mərasimlər keçiriləcəyini e, gözlənilir. Eləcə də başqa şəhərlərimizdə bu hadisənin olduğu üçün abartmadan, qabatmadan, olduğu kimi açıq söyləşərlərimizə bildirib o təncib edən bu güncü cinayətçilərin əngelləmək üçün ki qaxır adı ilə gəldilər bizim başımızı kəssinlər. Və gələr də sözdə aydınlarımız və millətçilərimiz onların yanında durub, o yaşılların yanında durub və onların maşasına çevriləcəksə bax əleyhimizə dərs alaq, öyrənək. 30 il keçmədimiz üstündə. Bu gənclərimizə bəlkə o o o tarixdə 5 yaşında, 6 yaşında və 8 yaşında o yaşımda olanlar da bunu xatırlamazdı. Onları xatırladı. Açıqdır. gelecekte bu facianın karşısına almak için ve belənçi aydın paltarıcı, millətçi paltarıcı, millətimizi Allah aldatmaq istəyənləri tanımaq üçün, onlara aldanmamaq üçün. Bunu şödaşlarımıza dinləyəmisiz. Zə vacib fesah. Bəli biz bu adamlara ki Günmüşüzü istibdadından 8 aydı tarixi başlanır diyə etiraz edəndə bir çoxları narahat olublar ki, Q-ya bir xəta eləmiş. Yo, hər kəs ki bu iddianədirsə, Günmüşüzü istibdadı 8 ayda başlayıb. O Azərbaycan milli hərəcatına, Azərbaycan şəhidlərinə, Azərbaycan mübarizəsinə rəsmən töhmin təhqir və onu e, küçümsəmək onu e, damma Və bir mənada desək, ona arxa çevirmə, şəhidlərimizin qanını ayaqlamaq və xəyanətdir. Çünki bizim mübarizəmizi zidd istiqamətdən aləyində bilmiş. Bizim şəhidlərimizi şəhid bilmir. Və bunun eyni həmən tarixdən, eyni düşüncədən axıb gəlməsinə başqa bir səbəbimiz də var. Necə ki, Cürdüstən demokrat partiyasının yanına girib millətimizə silah haçdırıb, atəş açdı. Onun əlində yeni müəssir bir sənəd də var. Yəni həmen bu iddianı edənlərdən bunların deyil rəhbərləri hesab edir. Ya fikir qaynaqlarını hesab etsin. Şura Mərkəzi sazımanı Fədayan Xan əşəriyə. Biz keçənmədə dedik ki, kommunistlərin milli hərcədə çatdırdıqları siyasət kültürdü. Sekiz bəhmende eyni beyanatı, eyni istekleri, elbette bundan daha da güclü istekleri. Yani olan birinci maddəsində müdahil hakim resmelerdir. Ama burada e, kanun e, da biraz Değişilmesini istiyorlar. Bilal Fakir'e göre hiç de danışmıyor. Ve bir maddesinde de ki, bunu ılaç olarak bir məzmunistdir. Həm türk dilində, işte ç ordada yazın. Qalan məddələri hamısını kopyalayın. Onun başlığı Fəralxan bərayı həmkarı və Tarixinin Ruhay Cumhuriyyəti Xan və Sisiqlər və Pişət demokratiyidir. Bundan başlığı Meyar Hayma bərayı Cümbişət demokratiyidir. Ən məjdədə oxuya bilərsiz ona 8 dəhmandə veriblər. Bula 2 istiyən. Yani 20 gün fazla. Hemen düşünce Türkmen komünistlerinin vasıtasıyla Türkmenler harekatına da girmeyi istiyordu ki mühkün tepkilerine gir oturdu. Bir neçesi de hatta çıkıp Türkmenlerden üzüldü. Azerbaycan e, milli fayalarının bir neçesi e, demek, e, en azından bir, bir, bir derizin, biliriz için ki bu meseleleri kenara çekilip ve əssən hətta olmadıqlarını da bilinc. Eyni təhlil, eyni hadisə, eyni dəhşətli cür olmadı. Biz bunu deməsək biz də de suç ortağı oluruq. Olur. Biz də bu cürmüdə şərik oluruq. Ona görə baxmadan kim hər cəs olursa olsun beləncə xətaya yol verirsə deyəcəyik duracağ qarşısında və qarşısına alacağıq. Hər bir qaçış yolu yoxdur. Qarşıda suldu sərtəsinin həftəsini bir də də da xatırladıq və sordoşlarımızdan arz edirik ki, möhtəşəm iştirakçıları ilə möhtəşəm mərasimlərlə bu faciəni xatırladıb və ondan lazimi tarixi təcrübəni qazanıb və milli savaşımızın daha səmərəli, daha uğurlu və bacarılı olmasını bu təcrübələrdən faydalanılsınlar.